Gəldim mitingə. Dedilər, yaşımız neçə, dedim 17. Dedilər, buraxmırıq. Niyə? Dedim, mən artıq 3-cü mitingdə gəlirəm. Dedi, xanım, xahiş edirəm, çıxın, qayda qanun var. Niyə əvvəldə mənim yaşım soruşulmurdu ki? Dəxli yoxdur, olsa burada da olsa dayanacağım. Şərt orada olmaq deyil. Ən azından, bax, burada qıraqda dayananlar var. Bunlar qorxduqlarına girmirlər. Məni buraxmadılar. Mən buradayam, onsuz da. Milyard neft pulu gəlib gedib. Nəticə nədən ibarətdir? Nəticə ondan ibarətdir ki, Azərbaycan əhalisinin milyonlarla hissəsi ölkəni tərk etməli olub. Ölkədə yaşayan milyonlarla insan bunların bank faizlərinin altında inildir. Nəticə bundan ibarətdir ki, milyonlarla insan sadəcə yaşamaq uğrunda, dolanışıq uğrunda mübarizə aparır. Bunların neft siyasəti ona yönəldi ki, Azərbaycan nefti əldən çıxdı, qurtarmaq üzrədir. Nəticədə kasıb, heç bir şeysiz, işsiz xalq və varlanmış korrupsiyoner təbəqə. Biz bura toplaşmışıq ki, deyək ki, lənət olsun sizin o neft siyasətinizə ki, bütün milləti aclığa, yoxsulluğa sürüklədi. Yalnızca bir ailəni varlandırdı. Rədd olsun o siyasət ki, yalnız bir ailəni varlandırıb. İlham Əliyevin 14 illik idarəçiliyi dövründə, hakimiyyəti dövründə dilimizə nə qədər yeni sözlər daxil olub? Landromat, tribalizm, nepotizm, kleptokratiya, korrupsiya, monopoliya, Bak Telekom, Desko, karusel, klan, kasta, plutokratiya, padama, lobbizm, kontrabanda, kaznokratiya, şapka, və atkat. Mən meydana daxil olarkən çox yaşlı, zəif bir ananın bir əlində tutduğu bir plakatı gördüm. O plakatın üstündə yazılmışdı: oğlumu həbs etdin, yerinə mən gəldim. Qoyun bizi həbs etsinlər, yerinə 9 milyon gələcək. Günlərdə Avropa Birliyi nümayəndələri ilə görüşəndə İlham Əliyev dedi ki, miting keçirtmək azaddır və ancaq mitinglərə adi normal adamlar gəlmir. Görün, bir ölkə başçısı öz xalqı haqqında necə aşağılayıcı fikirdədir. Çünki onlar bu xalqa yaddır. Çünki onlar xalqın səsi ilə seçilməyib. İstefa! İstefa! İstefa!